Azərbaycan Boks Federasiyasının vitse-prezidenti, millət vəkili Ağacan Abıyevin geriyə baxanda gördükləri. Həmişə atamın bir sözü vardı, bala nə qədər sağam oxuyun. Fəhlə balasının keçdiyi həyat yolu və yadda qalan illəri. Mən ədalətli olmuşam. 6 dəfə Azərbaycan çempionu boksu qadınlara niyə yaraşdırmır? İstəməzdim ki, mənim qızım boksla məşğul olsun. 28 ilin rektora, 13 ilin millət vəkili hansı ölkədə dincəlir? Harasa dincəlməyə gedməmişəm. Tapar amma sizin istirahətdə xarici ölkədə olan şəkillərinizi. Geriyə baxanda, sabah saat 10-da ATV-də.